Salam, 6-cı sinif 17-ci mövzu. Detalların lehimləmə ilə birləşdirilməsi. Lehimləmə nədir? Lehimləmə ərimiş lehimin köməyi ilə əsasən metalların qırılmaz əlaqəsinin əldə edilməsi prosesidir. Lehimləmə zamanı əsas materialla məmulatın birləşdiriləcək hissələr arasındakı boşluq doldurulur. Lehimləmədən harda istifadə edilir? Lehimləmədə maşın qayırma və cihaz qayırma, radioelektronika və qida sənayesi, eyni zamanda məişətdə geniş istifadə olunur. Həmçinin bir çox tikinti materialları, məsəl üçün polad, çuqun, şüşə, keramika, qrafit və s. bu məmulatları da lehimləmək olar. Və bu zaman müxtəlif lehimlərdən və lehimləmə üsullarından istifadə edilir. Lehimləmə nəyin vasitəsilə yerinə yetirilir? Lehimləmə əl və ya elektrik lehimləmə aləti, infraqırmızı şüalar və lazerlə yerinə yetirilir. Bəs lehimləmə üçün əsas vasitə nədir? Lehimləmə üçün əsas vasitə lehimləmə alətidir. Lehimləmə alətinin hissələri: lehimləmə aləti, iynə, qızdırıcı, vint, gövdə, gövdənin üzərindəki dəliklər, dəstək, şnur və elektrik çəngəlindən ibarətdir. Lehim nədir? Lehim, lehimləmə zamanı birləşdiriləcək səthləri, yəni həmin səthlərdəki boşluğu doldurmaq üçün möhkəm tikiş əldə etmək məqsədi ilə istifadə edilən metal və ya ərintidir. Lehim. Metalları lehimləməyə başlamazdan əvvəl onların səthini flüslərin köməyi ilə təmizləmək lazımdır. Və burada kanifolu göstərib, sonra indi kanifolun açıqlamasını deyəcəyik. Bir də var şnur. Şnur nədir? İzolyasiya edilmiş elektrik məftilidir. Yuxarıda dedik ki, lehimləməmişdən əvvəl flüslə səthini təmizləmək lazımdır. Flüs nədir? Flüslər lehimlənəcək səthləri çirklənmədən qorunmaq üçün hazırlanmış kimyəvi maddələrdir. Lehimləmə flüsləri sayəsində lehim birləşdiriləcək hissələrə daha yaxşı yapışır. Yəni flüslə təmizlənmiş hissə daha yaxşı yapışır. Lehimləmə işləri apararkən flüs olaraq kanifoldan istifadə olunur. Yəni kanifoldan da istifadə etmək olar. Bəs kanifol nədir? Kanifol şam qatranının distilləsindən əldə edilən sarımtıl qəhvəyi rəngli qayatran maddəsidir. Kanifoldan istifadə edilir nədə? Mis, laton, elektrik və radioavadanlıqların hissələrini. Eyni zamanda məftilləri lehimləmək üçün kanifoldan istifadə edilir. İndi gələk, lehimləmək üçün iş yerini necə hazırlamaq lazımdır? İşə başlamazdan əvvəl iş yerini düzgün təşkil etmək, bütün lazımi alətləri və materialları hazırlamaq lazımdır. Lehimləməni atlıq taxta üzərində icra etmək daha yaxşı olar. Və lehimlənəcək yer bütün artıq hissəciklərdən, məsəl üçün çirk, yağ, pas kimi hissəciklərdən əsaslı surətdə təmizlənməlidir. Və bu nəyin vasitəsilə yerinə yetirilir? Yeyə və ya metal fırça ilə yerinə yetirilir. Lehimləmə işlərini yerinə yetirmək üçün alət və tərtibatlar burada verilib. Bu lehimləmə alətidir, bu lehimdir, kanifol və atlıq taxta. İndi lehimləmə nə cür yerinə yetirilir? Lehimləmə aləti qızdırılır. Qızdırıldıqdan sonra bir neçə saniyə kanifola batırılır. Lehimləmə alətinin iynəsinin ucu ilə 1 və ya 2 damcı lehim götürülür. Sonra lehimləmə alətinin iynəsinin ucu lehim təbəqəsi ilə örtülənə qədər kanifol parçasının üzərində saxlanılır. İndi lehimləmə zamanı səhvlər və həmin səhvlərin qarşısının alınması. Lehimlənəcək hissələr pis təmizlənibsə, yaxud yağdan azad edilməmişdirsə, bu zaman lehimləmə möhkəm olmur, birləşmələr möhkəm olmur. Odur ki, lehimləmə yerlərini əsaslı surətdə təmizləmək və yağsızlaşdırmaq lazımdır. Lehimləmə aləti işə zəif hazırlanmışdır yaxud da. Zəif hazırlandığı zaman nə baş verir? Yenə lehimləmə yaxşı alınmır. Bu zaman lehimləmə alətini yeyə ilə təkrar təmizləmək və onun iynəsini qalaylamaq lazımdır. İndi gəldik təhlükəsizlik qaydaları. İşə yararlı alətlərlə işləyin. İşə başlamazdan əvvəl şəbəkə gərginliyini, elektrik lehimləmə alətinin gərginliyinə uyğunlaşdırmaq lazımdır. Bu uyğunluğun olmağından əmin olmaq lazımdır. Sonra işin sonunda lehimləmə alətinin elektrik şəbəkəsindən ayrılmasına və onun xüsusi atlıq üzərində olmasına əmin olun. Lehimləməni havalandırma ilə təchiz olunmuş iş yerində aparın.
Qızmış lihimləmə aləti ilə hissələri ehtiyatla davranın.